ataların belə bir deyimi var. Deyirlər, bağa baxarsan bağ olar, baxmazsan dağ olar. Bizim bu boyda bu gilas bağımız biz baxa-baxa dağa dönürdü. Nağı Ələsgərov, Sahibkar, Şabran şəhəri. Arxımız yox idi. Su çəkmək istəyəndə də ortaya müəyyən bir əngəlliklər çıxırdı. Göz baxa-baxa bu ağaclar yanıb məhv olub gedirdi. Ömründə bircə dəfə ağac əkən adam məni düzgün başa düşür. Məsləhətləşib Kovya'ya müraciət elədik. Sayələrində uzun müddətli kredit götürüb, qlas bağında damlama üsulü ilə suvarma sistemi yaratdıq. Baxın, ağaclar üzümüzə gülür. Bol məhsul gözləyirik. Gələn il məhsulumuz bol olarsa, biz xarici bazara da çıxa bilərik. Kobiya bizim bu gilas bağımızı gözdağı olmaqdan qurtardı.